Bəli, artıq biz Avropa İttifaqı Şurasının binasına gəlmişik və bir müddət sonra burada Azərbaycan Prezidenti, Ermənistanın Başnaziri və Avropa İttifaqı Şurasının Prezidenti bir araya gələcəklər və görüş keçiriləcək. Görüşün detalları ilə bağlı əlbəttə ki, məlumat verəcəyik, amma ilkin olaraq ötən günkü görüş barədə bəzi nüansları xatırlatmaq istəyirəm. Azərbaycan Prezidenti ilə Avropa İttifaqı Şurasının Prezidenti bir araya gəldilər və təqribən 2 saat, yarım, 3 saat ərzində danışıqlar aparıldı. Əlbəttə ki, danışıqların hansı istiqamətdə, hansı səmtdə olacağı əvvəlcədən də bəlli idi. Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı bəzi nüanslar xatırladıldı. Səhər saatlarından etibarən yenə də qanunsuz erməni silahlı birləşmələri fortifikasiya qurulları quraşdırmağa cəhd göstəriblər, təxribatlar ediblər və siz də bu məlumatları bir daha xatırlatdınız, tamaşaçıların diqqətinə çatdırdınız. Elə bu görüş çərçivəsində yəqin ki, bu məsələlərə də toxunulacaq və bundan öncəki Brüssel görüşlərinə bir daha nəzər yetirsək, bu sayca 6-cı belə görüşdür. Bundan öncəki görüşlərdə də Azərbaycan-Ermənistan münasibətlərində sülh əsas məsələ idi və daha da yaxınlaşdığımızı şahidi oluruq. Mayın 14-də keçirilən görüş barədə bəzi detalları da xatırlatmaq istəyirəm ki, mayın 14-də xüsusilə də konstruktiv bir görüş keçirildi və Azərbaycanın 86,6 min kvadrat kilometr ərazisinin, Ermənistan isə 29,8 min kvadrat kilometr ərazisinin tanınması ilə bağlı tərəflər bir daha öhdəliklərini öz üzərlərinə götürdülər. Əlbəttə ki, bundan sonraki mərhələdə artıq bütün bu proseslərin kağız üzərində təsdiqlənməsi lazımdır ki, məhz Brüssel formatında keçirilən görüşlər bu baxımdan əhəmiyyətlidir. Azərbaycan Prezidenti ötən gün Charles Michel ilə görüşərkən bunu bir daha xatırlatdı. Charles Michel təşəkkürünü bildirdi ki, məhz tərəfləri bir araya gətirir. Bununla yanaşı vurğuladı ki, Brüssel formatı kifayət qədər səmərəli hesab oluna bilər və görüş çərçivəsində Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı bəzi detallar müzakirəyə çıxarıldı və bugünkü görüşə dair bəzi məsələlər də gündəmdə oldu ki, Azərbaycan Prezidenti ilə Avropa İttifaqı Şurasının Prezidenti bu məsələləri də müzakirəyə çıxardılar. Ötən gündə bununla bağlı bəzi nüanslar açıqlandı. Amma Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel bugün jurnalistlərin qarşısına keçəcək. Üç tərəfli görüş çərçivəsində nələr müzakirəyə çıxarıldı? Bununla bağlı mətbuata da yəqin ki, açıqlama verəcək. Bundan sonra biz də detalları diqqətinizə çatdıracağıq və Azərbaycan tərəfi deyib ki, istənilən formatda biz danışıqların aparılmasına razıyıq. Fərq yoxdur bu Washington formatında da, Brüssel formatında da, yoxsa Rusiyanın dəstəyi ilə həyata keçirilir. Bundan öncəki görüşlərdə Soçidə baş tutan görüşlər zamanı da 10 noyabr bəyanatı əsas xətt olaraq göstərilirdi. Yəni Azərbaycan 10 noyabr bəyanatında icra olunan və icra olunmayan məsələləri Brüssel görüşündə də bir daha gündəmə gətirəcək və tərəflər üçün mühüm olan məqamlardan biri də kommunikasiya xətlərinin açılmasıdır ki, mayın 14-də keçirilən görüş çərçivəsində kommunikasiya xətlərinin açılması ilə bağlı razılıq əldə olunduğunu da Charles Michel açıqlamışdı və elə bu görüş çərçivəsində yenə də bu məsələlər müzakirədə olacaq və dekabrın 7-sində təşkil olması nəzərdə tutulan görüş məhz Fransa Prezidenti Emmanuel Macronun iştirakının istəyi ilə bağlı imtina edilmişdi. Yəni, Fransa Prezidenti Emmanuel Macron istəyirdi ki, məhz Brüssel formatında o da təmsil olunsun, amma Azərbaycan bununla bağlı qətiyyətli mövqeyini ortaya qoydu. Dedi ki, heç bir halda buna icazə verməyəcək və göründüyü qədəriylə 6-cı Brüssel görüşündə yenə də Fransa masada yoxdur. Hələlik buradan çatdırmaq istədiklərimiz bunlardan ibarətdir. Vaxtımız məhduddur. Təəssüf ki, geniş şəkildə danışa bilmirik, amma görüş dən sonra detallar açıqlandıqca biz də 24-ün tamaşaçılarının diqqətinə çatdıracağıq. Aynur, hələlik isə söz studiyadadır.